Salam, Kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev yanvarın 13-də İSESKO-nun baş direktoru Səlim bin Məhəmməd Əl-Malikin rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Görüş vaxtı İSESKO-nun nümayəndə heyətinin işğaldan azad olunmuş şəhərlərimizə etdikləri səfərlər müzakirə olunub. Eyni zamanda prezident ermənilərin şəhərlərimizdə törətdiyi vandallıqlardan danışıb. Stat. Mənə məlumat vermişdilər ki, dünən siz müharibə zamanı Azərbaycanın işğaldan azad olunmuş şəhərlərini ziyarət etmişsiniz və özünüz vəziyyətin şahidi oldunuz. Hər şey tamamilə məhv edilib. Bizim bu barədə məlumatımız var idi. Çünki işğal edilmiş ərazilərdə vəziyyətlə bağlı bizdə müəyyən görüntülər var idi. Lakin səmimi desəm, biz dağıntıların bu qədər geniş vüsət almasını heç təsəvvürümüzə belə gətirə bilməzdik. Bu, onu nümayiş etdirir ki, torpaqlarımızı işğal altında saxlayan ölkə Azərbaycan mədəniyyətinin izini silmək istəyirdi. Azərbaycan xalqının irsini məhv etmək istəyirdi. Biz açıq aydın başa düşürük ki, bu dağıntılar 1-ci Qarabağ müharibəsindən sonra edilməyib. Bu, müharibə zamanı edilməyib. Çünki müharibə zamanı bu cür dağıntıları etmək mümkün deyil. Bu, Azərbaycan xalqını məxsus hər şeyi məhv etmək və gələcəkdə Azərbaycanların geri qayıtmasını imkan verməmək üçün işğaldan sonra edilmişdi. Bu, bir daha onu nümayiş etdirdi ki, demək olar 30 illik danışıqlar ərzində Ermənistanın yalnız bir məqsədi olmuşdu. Bu da danışıqları sonsuz və faydasız etmək idi və bu da baş verdi. Çünki demək olar ki, bu 30 illik danışıqlar prosesində heç bir nəticə yox idi. Yalnız danışıqlar, yalnız səfərlər, bəyanatlar var idi. Lakin heç bir nəticə yox idi. Bu da təcavüzkara işğal olunmuş ərazilərin tarixi, mədəni və dini mənşəyini dəyişməyə, cəhd etməyə imkan verdi. Statın sonu. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Bu barədə məlumatı Kreml yayıb. Vladimir Putin Türkiyə Prezidentini Azərbaycan, Ermənistan və Rusiya liderlərinin yanvarın 11-də Moskvada keçirdikləri üç tərəfli görüşün əsas nəticələri barədə məlumatlandırıb. Putin və Erdoğan Qarabağda atəşkəsə nəzarət edəcək, Rusiya, Türkiyə birgə monitoring mərkəzi və Qarabağdakı hərbi fəaliyyətləri də müzakirə ediblər. Erdoğan Rusiyanın Dağlıq Qarabağ münaqişəsinin həllindəki səylərini dəstəkləyib, Türkiyə və Rusiyanın birgə koordinasiyasının tərəfdarı olduğunu deyib. Xatırladaq ki, Rusiya-Türkiyə birgə monitoring mərkəzi Ağdamda yerləşəcək. Pakistanda səfərdə olan Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Pakistanlı həmkarı Şah Mahmud Qureyşi ilə görüşüb. Bu barədə Pakistanın Xarici İşlər Nazirliyinin başçısı Twitter hesabında məlumat yayıb. O bildirib ki, Azərbaycan Pakistanın əzəli dostu və tərəfdaşıdır. İki ölkə ortaq tarixi, dini və mədəni əlaqələri dayanan nümunəvi əlaqə ilə bir-birinə bağlıdır. Azərbaycan və Pakistan regional və beynəlxalq forumlarda qarşılıqlı maraq doğuran məsələlərdə yaxından əməkdaşlıq edir deyə Pakistanın Xarici İşlər Naziri qeyd edib. Mərkəzi Bankın yeni binası inşa ediləcək. Azərbaycan Mərkəzi Bankının yeni inzibati binasının tikintisi üçün 218 milyon avro vəsait xərclənəcək. Bu barədə məlumatı Türkiyənin Tekven İnşaat və Təhsisat şirkəti açıqlayıb. Açıqlamada bildirilir ki, şirkət Azərbaycan Mərkəzi Bankı ilə yeni inzibati binanın tikintisi üçün 218 milyon avro dəyərində müqavilə imzalayıb. Qeyd edək ki, Mərkəzi Bank ötən ilin fevral ayında Bakı şəhəri Nizami rayonu Heydər Əliyev prospekti 109 ünvanında yerləşən Azərbaycan Respublikasının Mərkəzi Bankının yeni inzibati binasının detallı layihələşdirmə işləri və tikintisi üçün tender elan etmişdi. Yanvarın 13-də Türkiyənin Ağır Cəza Məhkəməsində Azərbaycanlı iş adamı Mübariz Məsimovun növbəti məhkəmə prosesi keçirilib. Mübariz Məsimov məhkəmədə aşağıdakıları deyib.
Stat, məni həbs etmək terror şəbəkəsinin çörəyinə yağ sürtməkdir. Mən heç bir zaman fetoçu olmadım, deyiləm, ola da bilmərəm. Azad edilməyim istəyirəm. Mən heç bir zaman dövlətin iradəsinə zid bir şey etmədim. Tam əksinə, bütün şirkətlərimi bağlayıb Türkiyəyə daşıdım. Mənim ona həbsdə qalmam şirkətimi iflas durumuna gətirdi. O gəmlərdə qalan gəmiçilərin nə günahı var? Onlar maaş ala bilmirlər, ailələri pis vəziyyətdədir. Orada qalanlar azərbaycanlı və türklərdir. Palmalinin iflas etməsi bir türk markasının yox olması deməkdir. Mənim şirkətim dünyada 5-ci sırada gedən şirkətlərdən biri idi. Bu bir türk markası idi. Mən bir an öncə işimin başına keçməliyəm, cənab hakim. Mənə heç kim FETÖ damğası vura bilməz. Mənim onlara necə nifrət etdiyimi hamı bilir. Mən o köpəklərə heç zaman xidmət etmədim, etmərəm də. Elədirsə, bugünə qədər məktəb və xəstəxanaları hansısa dərnəyə və ya örgütə hədiyə edərdim. Mən hamısını inşa etdirdim və dövlətə təslim etdim. Statın sonu. Mübariz Məsimovun vəkili Ersan Şen isə məhkəmədə bildirib ki, verilən ifadələrdə cinayəti təsdiq edən dəlil yoxdur. 27 insan ifadə verib, 17-si lehinə, onu əleyhinə. Əleyhinə olanların üslubunu müzakirə etmirəm, amma cənab hakim cinayət şübhəsini göstərəcək bircə dəlil də yoxdur deyə Mübariz Məsimovun vəkili bildirib. Son zamanlar səfərbərlikdən xidmətə çağırılmış və vətən müharibəsindən sonra tərxis edilmiş vətəndaşlarımızın bəziləri öz müraciətlərini, problemlərini, onlara qarşı edilmiş haqsızlıqları sosial şəbəkələr vasitəsilə edirlər. Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bu cür müraciətlərin çoxunun anonim olduğundan kömək edə bilmədiklərini, eyni zamanda bu tip müraciətlərin ordumuzun nüfuzuna zərər vurduğunu deyib. Stat, həmin şəxslərə bir daha xatırladırıq ki, onları narahat edən hər hansı məsələnin həlli üçün Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzindəki komissiyaya yazılı və şifahi formada müraciət etmələri kifayət edir. Sosial şəbəkələrdə yayılan bu məlumatlar Müzəffər Azərbaycan ordusunun nüfusuna xələl gətirir. Eyni zamanda bu, düşmən dəyirmanına su tökmək deməkdir. Statın sonu. Nazirlər Kabineti yanında operativ qərargah son sutka ərzində koronavirusa yoluxanların statistikasını açıqlıb. Belə ki, son sutka ərzində koronavirusa 474 nəfər yoluxub. 1322 nəfər isə müalicə olunaraq evə buraxılıb. Məlumata görə son sutkada 16 nəfər COVID-19-dan vəfat edib, xəstə sayı 10743 nəfər, ümumi ölənlərin sayı isə 2957 nəfərdir. Yanvarın 5-də koronavirusa yoluxan Ermənistan prezidenti Armen Sarkisyanın vəziyyəti ağırlaşdığından onu xəstəxanaya yerləşdiriblər. Məlumata görə Sarkisyana yüksək hərarət və ağciyərin iki tərəfli pnevmoniyası diaqnozu qoyulub. Prezident ev şəraitində müalicə olunurdu, ancaq xəstəlik getdikcə ağırlaşdığından xəstəxanaya yerləşdirilib. Prezidentin həyat yoldaşı Nuni Sarkisyanın da virusa yoluxduğu qeyd edilib. Armen Sarkisyan qış məzuniyyətində yeni ili qarşılamaq üçün Londona gedib. Burada o ayağından da əməliyyat keçirib. Prezidentin koronavirusa məhz Londonda yoluxduğu deyilir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.